Salam hər kəsə, hal-hazırda əlimdə saxladığım bu çanta gündəlik evdə istifadə üçün nəzərdə tutulmuş 8 dəstli bir alət dəstidir. Təqdim edirəm. 8-li dırnaq kəsmək üçün olan alət dəstidir. Böyük qayçısı və digər xırda alətləri və xırda tüklər üçün olan qayçısı da var. İlk öncə test edək məhsulun. Xırda bir test videosu. İlk öncə buradan önə çəkirik metal hissəni və dırnaqlarımızı kəsdiyimizi hesab etsək. Bu formada kəsilib arxa hissəsindəki bu qutucuğa yığılır və buradan asanlıqla kəsi açaraq rahatlıqla boşalda bilirsiniz. Fikir versinizsə. Qiyməti isə cəmi 28 AZN-dən ucuzdur hal-hazırda endirimə düşüb. Məhsulu kanalın əsas profilə keçid edərək sifariş linkinə daxil olub bir market üzərindən Vekopen mağazasından rəsmi qaydada sifariş edə bilərsiniz. Həm öz şəxsi istifadəniz üçün, həm də ki iş yerinizdə olan işçilər üçün də əldə etmək mümkündür.